Allah Teala'nın ilin müəyyən günlərində bəxşişləri vardır. Yəni əstirdiyi rəhmət küləkləri vardır. Fətəarradu ləhə və ona toxunmağa çalışın. Yəni kim ona toxunarsa, yəni o insan bundan sonra heç vaxt bədbəxt olmaz. Yəni Allah Teala tövhid bəndələrinə bu kimi nemətləri bəxş edir. Zilhiccə ayının ilk 10 gününü. Həqiqətən bu günlər itaət mövsümüdür. Mövsümlər içərisində ən əzəmətli bir mövsümdür. Mömin insanlar bu günləri gözləyir və şövqlə ibadət etmək istəyir, dərəcələrin qalxması üçün və xələlin doldurmaq üçün və naqisliyi aradan qaldırmaq üçün. Və həmçinin bundan öncə ötən, keçən naqisliyi əvəz etmək üçün. Və buna görə də bu günlərdə çalışmalı və Allah Teala'nın rəhmətini qazanmağa çalışmalıyıq.